artıq biz elə dövrə gəldik, çaxdıq ki, başa düşdük ki, məs immun sistemini gücləndirərək biz mübarizə apar bilərik. Çünki ə bundan öncəki qaydalar da hər kəs tikdə olunurdu, hər kəs oxuyurdu, iştiridə riayət edirdi, etməyə də çalışırdı açığı. Bu mexaniki qaydalar idi. Bugünkü günümüzdə də bu mexaniki qaydalar nə qədər çox riayət etsə, qorunmuş oluruq təbiən. Maska taxmaq, məsafə saxlamaq, spirtlə dezinfeksiya etmək və s. Amma artıq elə bir dövrdəyik ki, yolxanların sayı daha çoxdur və bu yolxanların içərisinə hətta bir ailədə nümunələr görürük ki, təmasda olan insandan test verilir, biri pozitiv çıxır, digəri neqativ. <laughs> Neqativ çıxanın səbəbi nə idi? Sən də immunit sistemi. Demək bu ailədə bir nəfərin immun sisteminin daha güclü olması onu qoruya bildi. Bunun üçün də bu günkü gün artıq bu mövzu çox aktualdır və borcumu da təbii ki maarifləndirməyə, tövsiyələrimi verməyə. İmmun sistemini dəstəkləyən 3 punktu istirəm söyləyim. Birincisi təbii ki yuxudur, düzənli yuxudur. Mən indi qidalara gələcəm. Əslində ən başda qidadır, amma bu ə, ən əsas ə, deyək ki ə, hissə olduğu üçün punktdan başlamaq istəyirəm. Çünki insanlar hər kəs nə içməyimi düşündükcə ə, və xüsusilə stress içərisindəyik. Bilirəm ə, mənim də müşahidəm omdır ki insanlar Bütün günü sosial şəbəkə arxasında, yəni izləyirlər, məlumatları izləyirlər və bəzən onduruq isə nə demək çox gec yatdıq, səhər də çox tez oyandıq və yəni biz yuxu ə, düzəni unuturuq ki, burada ən vacib faktor minimum onlar, yəni optimal dozası 8-9 saat yuxumu yatmalıyıq ki, ə, doğru yuxu, dərin yuxuya dalmamız bizim bütün neyrohormonal sistemimizi tənzimləyir ki, bu da dolayısı ilə immunitet sisteminə dəstəyidir. İkincisi Ə təbii ki, stressdən, həycandan uzaq olmaq üçün və ə, davamlı maye qəbulunda burada çox böyük rolu var. Məsələn, biz həmişə söylüdürük su üçün. Ə indi düşünəcəksiniz, infeksiya ilə mübarizədə suyun nə qədər rolu var? Bəli, immun sistemini dəstəkləyir, nə qədər ki, metabolizmamızı sürətləndirir. Doğru çarxu metabolizmada bir növ immun sisteminə dəstəyidir. Və təbii ki, ən qaçılmaz fakt da qidalarımızdır qidalarımızda toxunmaq istəyirəm. Biz elə bəslənməli ki, tərkibindəki ana maddəni alaraq, məsəl o maddənin bizi qormasına köklənək ki, bu nədir? sink mineralıdır, vitamin D-dir və vitamin C-dir. Artıq çoxları vitamin C haqqında bilirlər. Hər kəs bir şəkər limon yer və s. edir. Amma bunu daha çox balanslı şəkildə bəslənməyimizdən ayrı ola bilərir. Yəni gün ərzində biz deyək ki, çox az qidalandıq, heç nə yemədik amma bütün günü bu bu cür vasitələrlə, ya zəncəfil istifadə edirəm, ya limon elə deyil. Balanslı bəslənmək lazımdır. Burada yağ tərəflərinin öz yeri, karbohidratın da və zilanın da öz yeri olmalıdır. Sadəcə seçim edərkən elə bir zülal tərkibisi seçək. Şey orda hissiyinki daha çox almış oluruq. Bunu e, balıq məhsullarından əldə edirik, daha doğrusu dəniz məhsullarından və bu olmazsa indi dəniz məhsulları hmm. biraz əlçatan deyil, təbiə. E, o zaman biz bunu çərəzlərdən əldə edə bilərik, e, toxumlardan əldə edə bilərik. E, vitamin D də ki, günəşdən alınan vitamindir, amma onun alternativası süd məhsullarıdır məsələn.